Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Afət Fərmanqızı Rusiya vətəndaşlığını alıb. Afət Fərmanqızı Lent Azad açıqlamasında Rusiya vətəndaşlığını alması ilə xəbərə şərh vermək istəməyib. O, bununla bağlı vəkili Elvina Abramova ilə əlaqə saxlamağı tövsiyə edib. Bu barədə sorğunu cavablandıran vəkil Elvina Abramova Afət Fərmanqızının Rusiya vətəndaşlığını alması xəbərini təsdiqləyib. Bildirib ki, müğənni 2012-ci ildə Rusiya vətəndaşlığını qəbul edib Afət Fərmanqızı Rusiya vətəndaşlığını alan zaman bunu ictimailəşdirməmişdi. Onun Rusiyaya köçməsi ilə əlaqədar indi qərarı aldıq ki, bu suallara cavab verək.